Bugün 26 Sinti. Referendum günüdür. Bugün her birimiz ailelikle, evladlarımızla, dostlarımızla, prezidentimize, Ali Başkomandanımız İlham Aliyev'e ses vermişik. Referandumda iştirak edəmsiniz mi? Xeyr. Bəs etsəydiniz, kimə səs verərdiniz? Nə bilim. Ümumi namizədlərdən kimi tanıyırsınız? Nə heç bilim. Xeyr. Sağ olun, buyurun. Referandumda iştirak edəmsiniz mi? Bəli. Kimə səs vermişsiniz? Dövlətə. Dövlət demişkən? Azərbaycan xalqına, Azərbaycan hökumətinə. Yaxşıdır referandum, xalqın xeyrinədir. Təşəkkür edirik. Sağ ol. Referandumda iştirak edirsiniz? Xeyr. Bəs etsəydiniz kimə səs verərdiniz? Yəni, bilmiyorum, yəni kim xoşuma gəlsə o da. Yəni kim xoşuma gəlsə o da. Məsələn? Nə bilim, onu deyəmərəm də. Açıqlayamaz. Xeyr. Sağ ol. Təşəkkür edirəm. Etsəydiniz kimə səs verərdiniz? Mən. Prezidentimizə. Lap yaxşı. Təşəkkürlər. Çox sağ olun. Allah canınızı sağ eləsin. Referandumda iştirak etmişsiniz. Bəli, bəli. Kimə səs vermişsiniz? Kimə orada heç kim yoxdur. Kimə səs vermək lazımdır. Orada müddəalar vardı. Hansını bəyənirdik, ona səs verdim. Hansını bəyənmirdim, səs vermədim. Təşəkkürlər. Buyur. Referandumda iştirak eləmişsiniz mi? Xeyr. Etsəydiniz kimə səs verərdiniz? İlham Əliyevə. Təşəkkür edirəm. Referandumda iştirak etmişsiniz mi? Xeyr. Bəs etsəydiniz kimə səs verərdiniz? Valla heç mən referandumun keçirilməsinin tərəfdarı deyildim. Köhnə konstitusiyamız vardı, işləyirdi, normaldı. Ümumiyyətlə götürün xarici dövlətlərin, Amerika dövləti nə qədər iki gündən bir dəyişdirmir konstitusiyasını ki? Ona görə də ehtiyac yox idi. Gözəl konstitusiyamız var idi, dəyişməyə də ehtiyac yoxdur.